بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم va anah tayyibin taahirin al-masumin va la'natullahi ala a'da'ihim ajma'in min al-ana ila qiyam yawm al-din <coughs> masum imamlarla bağlı Allahın bize təyin elədiyi höccətləri ilə bağlı mövzulardan biri və ən vaciblərindən biri ki, bu mövzuya çox diqqət eləməli və məxusən yaşadığımız əsrimizin, dövrümüzün imamı ilə İmam Zaman əleyhissalamla bağlı diqqət eləməli və diqqətimizi yönəltməli olduğumuz mövzulardan biri bu mövzu Ona görə çox əhəmiyyətlidir ki, çünki insanın diqqəti hardadsa, diqqəti hara yönəlirsə, insanın ruhu da ordadır. İnsanın diqqəti hansı mövzudadsa, ruhu da o yerdədir. Diqqət ona yönəlməlidir ki, bilək biz kimin huzurundayıq. Huzurunda olmaq və huzurunda özümüzü hiss eləmək çox mühümdür. İmam Zaman alayhissalam o kəsdir ki, onun izni olmadan, onun icazəsi olmadan dünyada heç bir hadisə baş vermir. Təmindir ki, Allahın izni ilə baş verir. Allahın razılığı və icazəsi ilə baş verir bu işlər. Eyni bunun kimi ki, Allah xaliqdir, xalq eləməyi Hz. İsa'ya da verir. Allah həyat verəndir, amma həyat verməyi Hz. İbrahimə də verir. Allahın sifətləri toplanıb, cəmlənib Əhləbeytin vücudunda. Yəni bu 14 nəfər ən kamil insanlardılar, ən kamil nümunələrdirlər insanlar üçün. Və İmamın ilmi hər cümə axşamı artır. Biz özümüz hər dəfə Allahdan istəyirik ki, ilahi peyğəmbərin məqamını, peyğəmbərin dərəcəsini yuxarı qaldır. Allaha diləyi peyğəmbərə salam göndər, salavat göndər. Bunun elə mənası budur ki, yəni peyğəmbərin məqam və dərəcəsi olduğundan da biraz yuxarı qalsın. Və insan gedib bunlara qoşulmaq üçün bu pak vücudlara və məsum insanlara qoşulmaq istəyirsəm, gərək insan özündə olan o pis sifətləri, pis əməlləri, pis xüsusiyyətləri hamısını qoysun bir kənara. Çünki pisliklərlə ən kamil varlığa, ən kamil vücuda gedib qoşulmaq olmur. O pisliklərimiz maneədir ortada, bizi onlardan uzaqlaşdırır, bizi onlardan ayırır. Biz onlardan, bizi onlardan ayıran aməllərimizi gənə kənara qoyaq. Əgər biz həqiqətən də bu kamil insanlara gedib çatmaq istəyiriksə, onlar kamal xüsusiyyətlərində, kamal sifətlərində ən yuxarı həddə gedib çatıblar, pakdılar və zərrə pis xüsusiyyət onların içində yoxdur. Zərrə pis onlar barəsində düşünmək yanlışdır. Yəni məsələn heç bir səhli beyti dünyəvi məsələlər üçün əsəbləşdirə bilməz, qəzəbləndirə bilməz. Hz. Ali (əleyhissalam) Əmr ibn Əbdüvədnə çürüşəndə vurdu, Əmr ibn Əbdüvəd yıxıldı yerə. Və bilirsiniz ki, o ağzının suyunu atmışdı Hz. Aliyə. İmam durdu ayağa, Sonra yenidən gəldi və onu qətlə yetirdi. Bu buna görə değildi ki, o ağzının suyunu atanda Həzrətaninəssalam əsəbləşmişdi və ayağa durdu ki, əsəbləri bir az sakitləşsin ki, onu Allah xatir öldürsün. İmam onu eləndi ki, heç kəs tarixdə və İmamdan sonra bu çıxarışı eləməsin ki, Əli hirsəndə vurdu öldürdü onu ən yəni, insanlar düşüncədə baxmaqlarında olan o yanlışlıqda o səhvə yol verməsinlər, fikirləşməsinlər ki, Əli də əsebləşib kimi öldürüb. Məsəl üçün Əmri ibn Əbidevədi. Əli insanların düşüncələrində bu səhvə yol verməməkləri üçün ayağa qalxır və yenidən gəlib onu öldürür ki, insanlar bu yanlış düşüncələrə düşməsinlər. İnsan cənəy bu mərhələyə çatsın ki, qəzəbi Allah üçün olsun, sevinməyi, sevinci Allah üçün olsun. Hissənəndə də Allaha görə hisslənsin, qəzəblənsin, sevinəndə də Allaha görə sevinsin. Allah üçün narahat olsun. Mane olan insanın içindəki olan o məniyyətidir. İnsan içində öz mənini böyükcə Allah üçün sevinə bilmir. Artıq onun sevincinin qaynağı, onun sevincinin mənbaı özüdür. Özünün çıxarışlarına uyğun bir hadisə onu sevindirir və özünə sərf elyən özünün çıxarışlarına lazım olan məsələlər onu qəzəbləndirir. Allah üçün narahat olmur, amma özü üçün narahat olur. Əgər insan özü üçün narahat olursa bu insanın içindəki mənəyyətdən irəli gələn bir şeydir. İnsan özü üçün qəzəblənirsə, bu insanın içindəki mənəyyəti göstərən bir şeydir. İçimizdəki biz xüsusiyyətləri imamlarımızda olan xüsusiyyətlərimizlə müqayisə etməliyik. Əgər biz onlara oxşamaq istəyiriksə onları həyatımızın nümunəsinə çevirmişiksə, təyin eləmişiksə biz yəni özümüzü və xüsusiyyətlərimizi imam və imamun xüsusiyyətlərinə müqayisə eləyək. Günah eləməməli. Bəs bunun yolu nədir? Bunun yollarından biri <coughs> deyirlər ki, bilin ki Allah sizi görür. Biləy ki Allah bizi görür bu insanı günahdan saxlayan şeylərdəndir. İmam zamanla nəhsalan bizə baxır. Bu da bir yollarındandır ki, insan hər an fikirləşsin, yadında olsun ki, İmam mənə baxır. Mən İmamın huzurundayam. Amma deyirlər bir başqa yolları da var ki, insanı daha tez günahdan saxlayar. Onda bunu ki, özündə müqayisə ilə denen əgər imam zaman olsaydı bu işi görərdi yoxsa yox imam zaman olsaydı bu sözü danışardı yoxsa yox imam zaman olsaydı bu işə bu qədər sevinərdi yoxsa yox bu hadisə onu bu qədər qəzəbləndirərdi yoxsa yox <coughs> bizim sevindirən, qəzəbləndirən, bizi günaha çəkən hər hansısa bir şeydirsə Onu öz imamımızla müqayisə edəsək, o bizi daha tez günahdan saxlayar. Bir söz danışmaq istəyəndə, bir yerə baxmaq istəyəndə, bir şeyi eləmək istəyəndə dərhal özvə bu sualı ver: "Ki bu sözü, bu baxmağı, bu əməli mənim imamım eləyər görəsən?" Həmin an gələ fikirləşəsən ki, imam burda olsaydı nə edərdi. Mən bunu eləmək istəyirəm bucür eləmək istəyirəm. Bu üslubla eləmək istəyirəm. Bəs görəsən mənim imamım bunu necə edərdi? Bax bu mühümdür. Bu çox lazımlıdır. Bəzi rəziinə sifətlər bizdə var, yəni pis sifətlər var əxlaqımızda. Və istəsən onu aradan qaldırsan, onu özündən uzaqlaşdırasan. Onunla mübarizə eləyirsən hər dəfə. Cənan <coughs> Cəhana qalib gələsən. Əgər ona qalib gəlmək istəyirsinizsə, onlarla o pis xüsusiyyətlərimizlə mübarizə aparmaq istəyirsinizsə, məsələn, insanın içində ola bilər fəhlillik olsun. Ola bilər həsrət olsun ki, bunlar <coughs> çox təhlükəli xüsusiyyətlərdir. Məsələn, Səqifədə Əhləbeytin qarşısında dayananları həsəd vadar eləmişdi. Onların içində Əhləbeytə həsəd var idi. Həzrətlərinin salam buyurur. Heç bir günahdan qafil olmayın. Məsələn, buyurun, məbada insanlara hörmətsizlik etməyəsüz. Məbada insanlarla İnsanlarla rəftarınız belə olarkı onlara qarşı hörmətsizliyiniz niyəsiz? Danışığınızda ailədə rəftarda xanıma qarşı, xanım kişiyə qarşı, ata uşağına qarşı çox diqqətliəməlidik onlara qarşı hörmətsizlik eləməsin. Onların hörmətini qoruyub saxlamaqaldı. Mümkündə onlardan biri Allah dostu olsun. O hörmətsizlik Elədiyimiz insanlardan biri Allah dostu olsun. İndi mən istəyirəm mübarizə eləyim bununla. Mən necə mübarizə eləyə bilərəm? Yolu budur ki həmin insana qarşı ki əgər məndə həsəd varsa, əgər məndə paxıllıq varsa, gedim ona hörmət edim. Ehtiram göstərəm. Gedim ona məhəbbət göstərəm. Onda o içindəki həsədi yandıra bilərsən bizimdəki həssəd, paxıllıq, bu hisslərlə, xüsusiyyətlərlə mübarizənin yollarından biri onun əksinə rəftar eləməkdir. Mən əgər paxıllığı birinə qarşı ki, paxıllığım var, onu aradan aparmaq istəyirəmsə, gərək o paxıllıq elədiyim insana gedim, hörmət eləyim, diqqət göstərim, məhəbbət göstərim. Onda nəfs düzəlir. Nəfs onda başlayıb tərbiyə olunmağa. Əgər həsədim olduğu insana insanların içində məhəbbət və hörmət göstərirəmsə, onda nəfs başlayır tərbiyə olunmağa. Yavaş-yavaş görəcəksən ki, o sifət içində ölür. O sifət insanın içində aşağı gedir. Yavaş-yavaş onun içindən ata bilərsən, özündən uzaqlaşdıra bilərsən. Məsumun ziyarətinə getmək, onun ziyarətnaməsini oxumağın sirlərindən biri bax budur. Əhləbeyt üçün məclis təşkil etməyin sirlərindən biri budur. Əhləbeytə əza saxlamağın sirlər... <coughs> sirlərindən biri budur. Əhləbeytə əza saxlamaq ancaq onlara göz yaşağıtmaq üçün deyil. Çünki göz yaşında ağlayaq və İmamə deyək ki, mən hədiyyə etdim bu göz yaşlarımı sənə. Çünki azadlığımızın özünün də içində biz artıq yanlışlara tərəf getməyə başlayırıq. Artıq azadlığın forması qalır sadəcə. Onun içi, mahiyyəti, vermək istədiyim mesaj, ötürmək istədiyim mesaj bunlar bəzən artıq unudulur ki, bu bu nə üçündür? O unudulur bəzən. Biz gedirik bəzən azadlığa öz problemlərimizə ağlayıq. Bax bu artıq azadarlığın mahiyyətinin olmamasıdır. Artıq forma qalıb, şəkil qalıb, zahiri görüntü budur ki, bəli bir insan məsumun müsibətinə ağlayır, amma mahiyyətdə o onu ağladan onun müsibəti deyil, öz problemləridir. Öz həyatının çətinlikləridir. Pirinin məsələn cavan qardaşı dünyasını dəyişib və Hzrət Əbəlfəz barəsində bir rozaya qulağa asanda təsir eləyir ona, bir başqa cür təsir eləyir ona, bir başqa cür ağlamağa başlayır. Amma həqiqətdə o Hzrət Əbəlfəzi ağlamır. Öz övladını, öz qardaşını gənci kənditirib, onun ona ağladan odur. Özünün itkisidir onu təsir eləyən. Amrazə təpəlfəza ağlayır. Birini, biri məsələn övladını itirib, Əli Yəsxr roza ona çox bir başqa cür təsir eləyir. Amma əzadarlıq nə üçündür? Bunun üçündür ki, gələsən ağlayasan, deyəsən ki, vay olsun bəşəriyyətin halına. Vay olsun bəşəriyyətin cəhalətinə. Bəşəriyət cəhildir. Bəşəriyət imamdan uzaq düşüb, ədalətdən uzaq düşüb. Bəşəriyət əgər imamdan uzaq düşübsə, deməli artıq böyük dəyərlərdən uzaqlaşıb. İnsani dəyərlərdən artıq yavaş-yavaş uzaqlaşır. Əgər əzadlıqda bəşəriyətin cəhalanətinə ağlaya bilsən, onda sən tək Şimrə nifrət eləməyəcəksən. Şimr şəxs olaraq sənin üçün mühüm olmayacaq o qədər də. O sifatlar ki insanda şimr yaradır, insanın içində Firqon yaradır. O şimr yaradan sifətlərə nifrət eləyəcəksən. Azadlıq bunun içində. Yəni o pisliklər ki insanın içində şimr yaradır. O pisliklər ki insanı gətirib bir hala salır, bir vəziyyətə gətirə bilər ki, insanların müqəddəs saydığı dəyərlərə hörmətsizliyini elə. Bəli, onu da pis dillərə nifrət eləyəcəksən. Çünki biri çıxır insanların müqəddəs kitabını təhqir eləyir, onu yandırır, onu cırır. Artıq bu insan çün bu mədəniyyət çün artıq göstənilir dəyər qalmayıb. Mədəniyyətdən danışsalar da artıq mədəni Məsələlər yoxdur bunlar üçün. Ən azından ən aşağısından o insani duyğular, o insani baxışlar, insani dəyərləndirmələr yoxdur ki, bir insanın dininə təhqir eləyə bilməssən. Onun müqəddəs kitabını sən təhqir eləyə bilməssən. Və sən azadlıqdan danışa bilməssən ki, hansı azadlıq səni vadar elədi ki, sən insanların dininə təhqir eləyəsən? olar ki azadlıqdan danışıırlar azadlıq şüarı verirlər dünyaya onlar niyə görəsən sən quran cıranda səni görmədilər görmürlər onlar niyə bunu təbliğ eləmirlər onlar niyə bu məsələlərə toxunmurlar hansı müsəlman gedib bir məsihinin kitabına təhqir eləyib hansı müsəlman gedib bir məsihinin kitabını cırıb hansı müsəlman gedib bir məsihinin kitabını yandırıb Heç vaxt da müsəlman və İslami baxış və düşüncədə bu şeylər ola bilməz. Çünki İslamın sözü bu deyil, baxışı bu deyil. İnsanların dəyərinə hörmət etməlisən. Bəs qeyri müsəlman niyə gəlir görəsən müsəlmanı kitabını cırır? Niyə onun əqidəsinə hörmət edə bilmir? Və dünyada azadlıq şüarı verənlər niyə o əqidəyə təhqir olanda onu görmürlər? başqa şeyləri çox tez görürlər. Başqa şeyləri çox tez danışırlar. O mediyalar ki, hər şeyi azad şəkildə təbliğ eləyirəm ed düşüncəsi formalaşdırırlar insanlarda. İnsanın eyni cinsdən olan insanların bir-biri ilə münasibətini təbliğ edənlər ki, guya bu insan azadlığıdır, gəlib bir insan Başqa bir din, dinin kitabının müqəddəs kitabın cırığında niyə görəsən azadlıq mövzusu yada düşmür? Kişi ilə kişinin münasibətini təbliğ edib bunun adını azadlıq qoyanlar başqalarının müqəddəs kitabı cırığında o azadlıq dedikləri, o düşüncə, o ədalət dedikləri prinsip görəsən onları niyə tərpətmir? Ki bu ədalətdən deyil, bu azadlıq deyil. Çünki sən başqalarının əqidəsinə hörmətsizliyini bilməzsən, heç bir azadlıq sənə bu qədər azad azad eləyə bilməz. Azadlıq başqalarının sərhədlərinə toxunmayacaqsan. Oraya qədər sən azadsan. Sən başqalarının müqəddəs dəyərlərinə toxunmayacaqsan, sən orada azad ola bilərsən, oraya qədər azad ola bilərsən. Və heç bir azadlıq sənə bu icazəni vermir. Bəli, azadlıq əgər düzgün mahiyyəti ilə anlaşılanda, insan artıq pisliklərə nifrət edir və pisliklərin formalaşdırdığı insanların içində o yatan, o insanların içində formalaşan şemir düşüncələrinə, ki, o pisliklər insana şemir yaradır, şemir eləyir. Azadlıq insana bu bəsirləti onda verir. Daha geniş baxa bilirsən. Sən artıq 1400 il bundan əvvəlki Şemirdə ilişib qalmamsan, sən artıq bu günün şemirində görürsən. Bu günün pisliklərinin formalaştırdığı mahiyyət etibarı ilə necə şemir və şemir kimilər canlı Qur'anın başını kəsirdilərsə, həmin pisliklər insan formalaşdırır ki, bu gün kitab şəklində olan Qur'anı yandırır, cırır. Artıq əzadarlıq insanı o baxışı verə bilər. O düşüncəni, o görmə qabiliyyətini insana verə bilər. Sən əzadarlıq eləyib Şimr yaradan, Ömər ibn Sədd yaradan xüsusiyyətlərə nifrət eləyəcəksən. Bu əzadarlıq necat verəndir. Bu əzadarlıq insanı xoşbəxt eləyən əzadarlıqdır. Bu Hüseyn istəyən əzadarlıqdır. Bu əzadarlıq İmam Zaman (əleyhissalam)ı gətirə bilər. Bu əzadarlıq İmamın zuhuruna zəmin yarada bilər. O əzadarlıq ki, o pis xüsusiyyətlər insanda necə Firun və Şimr yaradır, o xüsusiyyətləri görəsən. Firun və Şimrə baxmayacaqsan, onu o vəziyyətə salan o xüsusiyyət və pis əməllərə baxacaqsan. Onlara nifrət eləyəcəksən. İmam Hüseyn Allahın rəhmət qapısıdır. Və o qapı hamının üzünə açıqdır. Am Aşura məktəbdir. Gəl bu məktəbin tələbəsi olasan gərək, öyrənəsən, imtahanın verəsən. Aşura məktəbində öyrənəsən, onda Aşura bir gün olmur. Hər gün Aşura olur. Onda hər yer Kərbəla olur insan üçün. Əgər bu məktəbin şagirdi olub imtahanım vermisənsə, hər gün Aşuradır. Hər gün müəyyən eləyəsən ki, mən Yezidin məktəbindəyəm, yoxsa Hüseynin məktəbindəyəm. Yəni azadarlıq bunun üçündür. Hüseyn kim olasan. Yoxsa nə qədər ağlayırsan ağla. Şimri tanıtdırmayan gözyaşı nə qədər axır axsın. Ziyarətin hədəfi budur. İmam Rızanın ziyarətinə gedirsən, Qastım budur ki, dinimi sənə təqdim edeyim. İmamə təqdim eləyəsən, deyəsən, bax, gör mən düz əqidədəyəm yoxsa yox. Ziyarət bunun çundur. Gedə bilmirsən, burdan ziyarətnaməsini oxuyursan, orada da bu təlimi verirlər insana. İnsanı bu istiqamətə yönləndirirlər. Ahliyəsin ziyarətnaməsini oxuyursan, baxsan neçə hissəsi var? 4 hissəlidir bu ziyarətnamə. Bir hissəsi salamlardır. Bir hissəsi imamı şahid tutur. Çünki imam şahid ol ki mən bu, bu əqidədəyəm. Əqidəmi sənə göstərirəm. Elə belə imam zaman ilə salam əyləşib, imama deyir ki ağacan bax təvhid budur. Mən təvhidi belə başa düşmüşəm. İmamət yəni bu, məad yəni bu. Mən belə başa düşmüşəm əqidəm budur. Bax bu Üçüncü hissəsi nədir? Təvəlli və təbərrü. Desən ki, mən Allah dostları ilə dostam. Səni özünə dost eləyənlərlə dostam. Mən Allah düşməni ilə düşmənəm. Siz və sizin məktəbinizlə düşmən olanlarla da düşmənəm. Təbərrüsü var bu dinin, təvəllisi var bu dinin. Bu vacibatdır. Allah dostu ilə dost olmaq vacibaddır. Allah düşməni ilə düşmən olmaq vacibaddır. Öz seçimimizlə deyil, beyəti təzələmək və İmam'a kömək etməyə hazır olduğumuzu elan etmək. Hər ziyarətnaməni oxuyanda öz İmamunla beyətini təzəliyirsən və deyirsən ki, mən hazıram sənə kömək eləyim. Hazıram. Əvvəlin salamla başlayırsan ki, salam Allahın adlarından biridir. Yəni Allahın heç bir eybi və nöqsanı yoxdur. İmamə salam verməyin bir mənası budur ki, İmamın salamat olmasını istəyirsən. Cismi baxımından da elə salamat və sağlam olsun. Çünki məsumlarda da cismi xəstəlik olur. İmam Həsən və İmam Hüseyn Xəssələmüşdülər qızdırmaları var idi. Xanım Zəhra və Həzrət Əli (ə.s) nəzr elədilər 3 gün oruç tutarıq. Onlarda cismi xəstəlik olur. Bu salamın bir mənası budur ki, Allah cismi xəstəliklərdən İmamı salamat elə. Salamat saxla onu. Bir mənası da İmama salam verirsən, yəni elan eləyirəm ki, bütün kainat sənin əmrə və tabe idi, təslimdir. Mən də sənə təsliməm. Bunu elan edirsən İmama. Nom Sadiqdən soruşulan ağacan peyğəmbərə verilən salamın nə mənası var? İmam buyurdu: Allah zerrələmində bu dünyaya gəlməmişdən qabaq peyğəmbər və onun əhləbeytini və şiiələrini xəلق elədi. Və onlardan əhd peyman oldu. Yəni bizdən əhd peyman alıb Allah. Biz Allah ilə əhd bağlayıb gəlmişik. Ələstü birabbikum Mən sizin Allahınızam. Hamdi bəli, qalu bəla. Amma həm qəlblə nə əhd peyman bağlamayıb. Hamı bəli deyib. Yer üzünə gedəcəksiniz. Bunlar mənim xəlifələrimdir, bunlar canişinlərimdir. Yer üzündə bəziləri qəbul eləməyəcəklər bunları. Amma deyirlər bəziləri aşigana deyirlər bəli nördə. İndi bu dünyaya gəlmək lazımdır ki, üzə çıxsın. İnsanlardan əhd alıblar ki, bəla vaxtı Allahın düşməninin müqabilində, nəfsinin müqabilində Allah istəyəni eləyəcəksən və insan da söz verib buna ki, bəli. Bu dünyaya gedib Allah istəyənləri eləyəcəm. Yer üzünü pisliklərdən təmizləyəcəm, əmniyyət və əminamanlıq olan bir yerə çevirəcəm. İnsanın öndə vəzifələrindən biri bax budur. Peyğəmbər nənə əhd peyman bağlamışıq ki, biz bu işləri görəcəyik. Yer üzünü əmniyyətə çevirəcəyik, həmin amanlıq bir yerinə çevirəcəyik. Yəni 2 dənə cənnət var. Möminin 2 cənnəti hədəfi var. O cənnətin biri bu dünyadadır. Bu dünyada həyata keçməlidir. Bu nə deməkdir? Yer üzündə salamatçılıq ola Yer üzündə əminamanlıq ola. Bunu təmin eləyəsən. Bunun üçün çalışasan. Bunu pozan insanları pisliyəsən. Bunu pozan insanları qınıyasan. Elə bir cəmiyyət yaradasan ki, o cəmiyyətdə əminamanlıq var, salamatçılıq var. Yer yerəhli Allah xalifəsinə təslim ola belə bir dünya və belə bir cəmiyyət. O cəmiyyət olur cənnət. Bir cəmiyyət ki Allah can işinə, Allah xalifəsinə təslimdir, o cəmiyyət olur cənnət. Dünyadakı cənnətdir. Və bir cənnətdə qiyamətdən sonra olur. Ona görə Qurani-Kərim çox qəribədir. Quranda bir ayə var. Allah buyurur: "Ömünlərə iki cənnət verəcəyik." ümminləri iki cənnət gözləyir. Onlar əvvəl dünyanı cənnətə çevirirlər, sonra qiyamətdən sonra öz aməllərinin mükafatı olaraq cənnətə gedirlər. Ona görə Quran cənnətan deyir, iki cənnət. Yəni intizar ehli gərək əvvəldə dünyanı düzətsinlər və o imamın zuhuru ilə mümkündür. Sonra o birisi cənnəti gözləsinlər. Peyğəmbərə salam vermək Yəni orada peyğəmbərlə bağlıdığın əhdi yadına salmaqdır. O şeydirsən, salam olsun sənə ya Rasulullah, yəni yadına salırsan ki, orada əhd bəyman bağlamısan peyğəmbərlə. Salam verməklə demək istəyirsən ki, ya Rasulullah, yadımdadır. Unutmamışam. Sənnə əhd bəymanımı unutmamışam. Ali yasını ona görə tövsiyə ediblər, tez-tez oxuyum. Tez-tez bu salamları verin. Testes öz zamanına İmamınla əhd bağla. Əhd bəyman bağla. Günah insanı bulardan uzaqlaşdırır. Günah insanı İmam zamandan uzaqlaşdırır. İnsanı İmam Hüseindən uzaqlaşdırır. Salamun əla Əliyəsin peyğəmbər və onun oynəsini salam olsun. Ax onlarınla əhd bağlamısan. Assalamu aleykə ya da illah. Salam olsun sənə ey Allah'a dəvət eliyən. İmam kimdir? İmam özünə dəvət eliyən deyil, İmam Allah'a dəvət eliyəndir. Əgər insan özünə dəvət eləyirsə, İmamdan uzaqlaşıb, İmamın yolundan, xəttindən uzaqlaşıb. İmamın yolunda özünə dəvət yoxdur. İmamın yolu Allah'a dəvətdir. O, özü üçün heç nə istəmir özünə də, heçnə də, özünə də heç kəsi dəvət eləmir. Hz. Ali əleyhissalam -Əl Nehcül Balagha-da bir sözü var. İnsan bəzən sözlərdən başa düşür ki, ilahi imam nə qədər qərib olub, nə qədər məzlum olub. Buyurur: Bu cemaət bizdən heç bir pisliyi görmədilər. Heç bir pisliyi eləməmişik biz onlara. Amma bizlə elə rəftar elədilər. Bizdən elə uzaqlaşdılar, elə qaştdılar ki bizdən. Baştan başa yaxşılıqdılar, xeyirdilər, məhəbbət və rəhmətdinər. Amma cəmat getmədi onların yanına. Görün dünya nə qədər qərib, qəribə yerdir ki, bir şəxs ki bütünlüklə kamaldı, bütünlüklə yaxşılıqdı, zərrə pisliyi yoxdur onun içərisində və insanlar da onlardan zərrə qədər pisliyi görməyiblər, amma insanlar getmirlər onların yanına. Onlara tərəf getmirlər. Allahı tərəf dəvət edənlər iftitah duasında bir bir cümlə var. Buyurur biz Allahdan istəyirik və təcəllənə fiha minə du'atə ila taatik. bizi onun qurduğu cəmiyyətdə Allaha dəvət edənlərdən qərar versin. Orda desən imam kimdir? Da'iyyallah oliyasındır deyirsən. Yəni Allah'a dəvət edəndir. İftitah duasında deyirsən ki, Allahdan istəyirəm İmam Zamanın qurduğu cəmiyyətdə bizi Allah'a dəvət edənlərdən qərar versin. Orda imam Allah'a dəvət edəyəndir. Burda o cəmiyyət qurulandan sonra artıq Allahdan istərsən sən də Allaha dəvət edənlərlə olasan. Yəni ilahi məni də Allaha dəvət edənlərdən qərar ver. Lazımdır ki imam gəlsin, bizi oxşatsın özünə. Və imam o cəmiyyətə gələcək ki, o cəmiyyət imam oxşur. Belə bir cəmiyyət. Özünü imam zamanına oxşatmaq, özünü imam zamanının huzurunda görmə və pislikləri, dünyanın pisliklərini də görmə, yaxşılıqlarını da görmə. Pisliklər harda toplanıb, kimdə toplanıb? Yaxşılıqlar harda toplanıb, kimdə toplanıb? Bunlara görə görəsən. Bunları görməsən, Allah dostu ilə dost, Allah düşməni ilə də düşmən ola bilməyəcəksən. Yəni insan Əvvəl gərək Allah dostunu tanısın, sonra Allah düşmənini tanısın. Sonra Allah dostunun xüsusiyyətlərini görsün və o xüsusiyyətləri özündə toplamaqla məşgul olsun. Özündə Allah düşməninin xüsusiyyətlərini görsə, dərhal o xüsusiyyətlərlə mübarizə aparmaq insanın ən böyük vəzifələrindən. Əgər insan bu işlə məşğul olmasa, ömrü hədərə gedər. İnsan gərək öz vəzifələrini də nəfsani və ictimai vəzifələrini də bundan sonra müəyyən edə bilər. Allah dostunu da tanıyar, Allah düşmənini də tanıyar. Onlarda hansı xüsusiyyətlər var, bunlarda hansı xüsusiyyətlər var, bunları görsün ki, sonra özündə hansı xüsusiyyətlərin olduğunu bəlli eləyə bilsin, üzə çıxarda bilsin. Allah'a and verirəm izzətinə, cəlalına, Allah bizi Hüseyn imamımıza və məsum imamlarımıza oxşamaqdan müvaffaq eləsin inşallah və sözümün sonunda ki, bu gün o məlum hadisə ki, baş verib, öz o məsələ ilə də bağlı fikrimi bildirmək istəyirəm ki, səfərliyimizə hücum olunub və biz bir mənalı olaraq bu hücumu pisliyirik, qınayırıq, bu sui-qəsd heç bir insani dəyərlərə sığan, məc bir insani dəyərlərlə uyğun olmayan bir şeydir ki, bir mühafizə xidmətçisi də orada dünyasını dəyiyib. Allahdan ona da rəhmət diləyirik, ailəsinə, yaxınlarına səbir diləyirik və ümid eləyirik ki, inşallah tez bir zamanda o bu hadisəni edənlər, bu terroru edənlər layiqincə öz cəzalarını alacaqlar. Allah bizi dinimizdə bəsirətli olanlardan qərar versin inşallah. İlahi Pərverdigar, sən and veririk izzətivə və əzəmətinə. İmam Zaman ağamızın zohurun təcil elə. İlahi Pərverdigar, bizdən iltiması dua istəyənlərin dualarını qəbul elə. İlahi Pərverdigar, sıxıntıda olanlarımızın işlərinə İmam Musa Cazim hörmətinə fərəc inayət elə. İlahi özlərinə və ailələrinə səbr inayət elə. İlahi Pərverdigar, bizə canlıdan izleyen bacı və qardaşlarımızın nə duaları varsa onlardan qəbul elə. İlahi Pərverdigar, dünyada və axirətdə bizləri Qurandan və Əhləbeytdən ayırırsanma. İlahi, Quranın marifətini öyrənənlərdən, əməl edənlərdən və öyrədənlərdən bizlərə qərar ver. İlahi Pərverdigar, bizi bəsirə təhlilindən qərar ver. Öz dini və ictimai vəzifələrimizin bilib onlara əməl eləməkdə bizlərə tövfiqin ayət elə. İslama xidmət edənləri müvəffəq elə. İslama xidmət eləmək üçün bizlərə tövfiq niyyət elə. İlahi İslamın düşmənlərini zəlil və məhvə nabud elə. Vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi məxsusən bu gün dünyasının dəyişən bizim vətəndaşımız ki sui qastə oğruyub terror terrora oğruyub ona da qərirə rəhmət elə ilah-pərverdəgāra yadımızdan çıxan dualarımızı baramızdan qəbul elə yadım ilahi izzətun xatirinə izzətimizi əlimizdən alma ilahi öz nurundan bizlərə heybət əta elə ilahi bizləri elm və əməl əhlindən qərar ver ilahi imam zaman ağamızın zuhuru üçün zəmin yaradan şiiələrdən bizlərə qərar ver ilahi pərverdəgāra Elə dilədiyimiz dualarımıza İmam Zaman ağamızə aminçi qərar ver və ve İmam Zaman ağanın zuhurunun bizim zamanımızda qərar ver. Assalamu aleykum və rahmetullah.